Türkiye'nin Galatasaray klubunun futbol direktörü Cenk Ergün bugün Qarabağın Səba ilə keçirdiyi maçı izleyib. RTV Yeni Sabaha istinadən xəbər verir ki, bu barədə Qarabağın baş məşqçisi Qurban Qurbanova mətbuat konferansında sual verilib. Qurban Qurbanov Cenk Ergünün maçı izləməsindən xəbərsiz olduğunu deyib. Bu barədə məlumatım yox idi, Azərbaycana xoş gəlib deyə baş məşqçi söyləyib.